dizayn paternlə də danışmaq istəyirəm. Problem yoxdur. Önəmli, yer önəmli bir mövzudur da, belə deyək. Bu proyekt çox qarışıqdır. Docker, Redis deyilən şeylərlə işləyirik burada. Yəni tək mən işləmirəm də burada. Açığı Gitdən də danışa bilərəm. Gitin komandlarından. Ee, Hmm. 4-5 nəfər. Burada GitLab işlədirik də. 4-5 nəfər eyni proyektin üstündə paralel necə işləyə bilərsiniz filan məsələsində. Yəni, o da maraqlı gəlir həmişə. Əslində rahatdır. Buna gərək əlavə bir dərs ayırım Gitə. O yazdığınızda avtomatik düşür ki, Yox, proyektdə. yox. Buradan Gitin komandları var. Əzbərləməlisən onları. Ha. O komandları yazırsan, buradan məsəl üçün başqa branch yaradırsan, orada təkcə branchları yaradılır da. Branch yaradırsan, bir branchdan digərinə keçirsən, onun kodunu oradan çəkirsən, özün nəsə öz branchınla birləşdirirsən git merge-lə, məsəl üçün, sonra özün başlayırsan təzə kodlar yazmağa, sonra onu git add eləyirsən, git commit eləyirsən, git push eləyirsən, gedir oturur şeyə. Bağlı olduğu linkə, GitLab-dansa GitLab-a, GitHub-dansa GitHub-a gedir oturur. Başa düşdüm. Belə Onda şeylər. bunlar da aynı şeyini işləyir. Təqribi ən çox istifadə olunan hala qoymuşam. Terminal komandlar. Belə yığmışam. Bu şeydir. Qısa formasıdır da. Məsələn, git clone. Hər hansı bir layihə yaradılır. GitHub-da görmüsən də bir layihə yaradılır boş. Onu belə klonluyursan, sonra orada onun içində branchlar yaradılmış olur da. Məsələn, keçirsən kim birinci, tutaq ki, Sərxan yaradıb belə bir sprint 1/Sərxan adında. Sprint 1/Fəxridən mənəm. O birisi yoldaşlarında sprint 1/filan kəsdə, yəni belə bir adlandırmadan istifadə eləmişik. Git checkout eləyirsən, məsələn, keçsən onun branchına, sonra git pull eləyirsən, onun branchından orada yazdığı kod sənin kompüterə yüklənir. Sonra git checkout eləyirsən, öz branchına keçirsən. Git merge eləyirsən, öz branchındasan da, Fəxridəsən. Sərxandan git merge eləyirsən, sənin lokalına oturmuşdu axı. Onu birləşdirirsən öz branchına, kodlar sənin branchında olur, lokalında öz kompüterində. Kodu yazandan sonra git add deyirsən, dəyişikliklər sıralanır. Git commit bir mesaj verirsən, yazırsan, yəni git commit çıxılsın M yazırsan, mesajda da məsələn tutaq ki, mən keçən səfər like əlavə eləmişdim. Like is prepared, yəni like hazırdır və ya filan şey. Belə bir mesaj yazırsan, sonra git push origin deyirsən, sprint 1 Fəxri gedir oradakı Fəxri branchına oturur. Mən xəbər elədim ki, uşaqlar, yəni ən güncəl kod məndədir. Sən də gedirsən eyni şey, eyni qaydada keçirsən mənim branchım öz kompüterində bu əmri yazırsan. Bax, burada yazırsan o əmrləri. Göstərəcəm bunları, burada yazırsan. Keçirsən mənim branchıma. Məsəl üçün, indi mən keçim Sərxanın branchına görüm nəsə var onda. Klonluyum. Bax, git code sprint 1/Sərxan. Burada nə var? Switch to branch sprint 1 Sərxan. Yəni sprint 1 Sərxandayım. Yuxarıda da düşdü o. Nə edirəm? O bir səmrə ki, pull edirəm. Git pull origin sprint 1/Sərxan. Bax, görsən yüklənmə gedir, bax. Cavab verin. Bax, Sərxanın elədiyi ən son dəyişikliklər görsən, sıraladı burada. Pluslar nədir? 28. Bax, belə sıraladı. Hələ gəlməyib. Gəldi daha doğrusu. İndi o DDo'da da sətir kodları yazır orada yəqin o. Məsəl üçün, indi bilmirəm haranı dəyişib, tam dəyişdiyi yeri bilsəm göstərərəm sənə. Tutaq ki, harandır bu? Şeydir. Bu nə proyektidir ki, bu da? Bu deyəcəm, gözlə, bu qəbul eləyək, kimdir bu? Elvin Hüseynov. Baxın, hamısını qəbul eləyim. Tamam. Xoş gəlmişsiniz, yoldaşlar. Xoş gördük, müəllim. Necəsiz? Bayramınız mübarək.
Çox sağ olun, Bahəm, siz necəsiz? Sağ olun. Salam müəllim, sizlə baxın. Gözlədim sizi. Daha doğrusu Cavidlə gözlədik sizi. Kaş biraz tez gələydiniz. Qızğın yerdə gəlmişsiniz. Hə. Bu proyekt Cavid, bu e-commerce layihəsidir. Necə e-commerce layihə? Yəni bu Lalafodu, Trendyoldur. Yəni bunun arxa tərəfini, buna bənzər bir proyekt var, Bendis. Onun arxa tərəfini yığırıq da, yəni belə deyim də, burada Lili filan gözləyin. Mən bircə dəqiqə o Figma linkini tapım. Ya da gözləyin, görün buraya yazanda gəlir. Aha. Figma. Yanlış. Bendis Project. Bendis App. Aha, şu hər şey hazır. Tutaq ki, daha belə bir necirmir. Bunu UX UI'lar hazırlayır. Bu proyektin görüntüsü olacaq. Necə olacaq? Bax, indi siz burada bir şey görmürsünüz da. Bax, məsəl üçün login tərəfinə gələk. Bax, görürsən, kompüterin desktop ekranıdır. Bu birinci səhifə belə olacaq, bu səhifələr belə olacaq. Bu gördüyünüz bayaqçı xırda nöqtələr hərəsi bir səhifədir. Məsəl üçün belə şeylər də, yəni. Burada məsəl üçün indi main page-i də göstərim sizə. Məhsullar, müştərilər. Bu telefon üçündür. Oradaydı main page, hə. Qardaş, burada məhsul şəkilləri zat var idi. Yəni, bu proqram belə ekranları olacaq. Startupdır. UX UI deyirləri axtarırıq nəminə. Bax, bunu UX UI-lara deyirsən, UX UI-lar yığır. Sonra bu Figma-nı verirsən, front olduğu kimi yığır. Və arxadakı bu menyulara sizin verdiyiniz API-lar yoxdur, RESTful-lar. Verdiyiniz API-ları qoyur, yəni onlarla işləyir. Burada hər bir funksiyonalığa sizin bir API-vız tuş gələcək, elə bil. Belə şeylər. Yəni bu proyektin indi arxa tərəfidir, o yığılır bax burada. İndi Cavid sənə göstərdim. İndi Sərxandan pul elədim. Keçdim Sərxanın brançına. Bax yazdıq da əmrləri. Nə yazdıq? Git checkout. Sərxanın brançına keçdim öz brançımdan. Sonra Sərxandan pul elədim. Bunlar gəldi. Sərxanın bu gün yazdığı dəyişikliklər. İndi mən onları keçdirməliyəm öz brançıma. Öz kodumu yazıb puşlamalıyam getsin. Tutaq ki də, görün burada Sərxanan security config, nəyi dəyişib? Bu nəsə təzə yazıb. Handler. Məsəl üçün bu təzə yazılıb bunlar. Bunlar təzə yazılıb. İndi mən öz brançıma keçim görüm. Mənim brançımda bu var, handler package. İndi burada aydın görəsiniz. İndi keçirəm, təzdən qaydıram bura. Yer gəlmişkən belə bir şey də var. Bax, clear yazırsam, terminal təmizlənir. İndi keçirəm öz brançıma. Bax, git, code, sprint, b/. Bax, keçdim, switch to branch, sprint 1 fəxri. Görürsün, yuxarıda da dəyişim oldu, fəxri mənim brançıma keçdi. Keçdim öz brançıma. Handler burada var, amma görürsünüz, bayaq handlerdə 3-4 dənə klass var idi, elə biləm. Düzdür? Burada 3-4 dənə klass var idi, indi bir dənə var mənim brançımda. Gözlə, şey eləyim. Burada başqa bir də keçim onun brançına. Git, Bax, görürsən, 3 dənə klass var bunun handlerində. Amma lokalda. Deməli, mən onun yazıb push eləyəndə gedir, oturur ora. GitLab-ı oturur da, yəni GitLab və ya GitHub fərqi yoxdur, eyni şeylərlə işləyir. Hər ikisi Git komandları ilə işləyir. Bax, görürsünüz, o təzə kodlar yazıb. Onu mən pull elədim, göstərdim sizə. Keçdim onun brançına, pull elədim, oturdu onun brançına mənim lokalımda. İndi öz lokalımda keçirəm öz brançıma, lokalımda olan Sprint 1 Sərxandakı kodları Sprint 1 fəxriyə merge eləyəcəm.
Avtomatik qardaşlar Avtomatik çözərsən. birləşəcək. Mənim bir branchımda bir dənə idi. Görürsüz bunda 3 dənə klass var Gördüm amma mən 3 handler dənə. deyildi. Bilmirəm də mənə deməyib ki, hansı kodları dəyişmişəm. Bunları tapdım ki, bax bura handler adında package qurub nəsə yazıb. O ASCII-ni şey edib də burada. 2 addımlı doğrulamanı. İndi keçirəm öz branchıma. Bax, aydın görəcəksiniz. Print business. Mənim branchım yandırıldı və görürsüz ki, burada bir dənədir, görürsüz. Və o Sərxanda olan fərqliyi mən necə aldım, onu Cavid gördü. Asiflə Elvin videonun əvvəlinə baxarsınız. Niyə dəyişikdir? Çünki mən Sərxan push eləyib, axırda kodu yazıb push eləyirsən öz branchına. Və mən oturduğum yerdə Sərxanın branchına keçdim. Fikirləşdim ki, ən son kod ondadır da. Onun kodların pull elədim öz kompüterimə. Pull elədim və mənim kompüterimdə Sərxan adlı branchda proyektin içində. Onun kodları gəldi oturdu. İndi məqsədim onun kodların öz branchımdakı koda da keçirdib, əlavə kod yazıb push eləməkdir. İndi keçdim öz branchıma, nə edirəm və burada bax, burada əmrlərin adını bilmək kifayət. Bax, git merge yadımdan çıxdı necə yazır. Git merge sprint 1 Sərxan. İndi git sprint 1 fəxridəyəm də mən, düzdür. Your branch is up to date. Öz branchımdayım. İndi bu branchda ola yazıram ki git merge sprint 1/Arxan. Bu şey git checkoutdan fərqli olaraq Sərxanın branchındakı o kodlar yoxdur, o dəyişik kodlar. Onun hamısını enter vuran kimi gətirib mənim branchımı 30 duracaq və 30 durdu. Artıq görürsüz ki, fəxri branchında da bax handler package-ində 3 dənə klass oldu. Bunun yazdığı yeni klasslar da gəldi, düşdü bura. Gördünüz? Bir də yeri gəlmişkən mən Sərxan özünə də deyirəm. Sizə də deyirəm, bax bu xətti görürsüz. Yazdığımız kod bu xətti keçməli deyil. Gördünüz, əgər keçirsə, bax buradan enter vurun, düşsün aşağı. Belə şey qəbul olunmur da, yəni. Düzgün sayılmır, gedir belə sağa sola çox çıxmağa. İndi öz branchımdayım. Deyə bilərsən ki, fəxri nə oldu? Mən yeni kodları, güncəl kodları aldım fəxri branchına və götürürəm ağlıma gələn bir dənə test yazıram. Nəsə yazıram. Tutaq ki də, məsəl üçün mən bura like-ı həll eləmişdim. Nə mən burada? Like atmağı handle eləmişdim. Çox gözəl. Dırırım. Hanı like? Öldürəcəm Sərxan səni. Hə, story-nin içində handle eləmişəm bunu mən. Story-yə like ata biləcək müştəri. Və. Gördüyünüz kimi repository'si də var. Və mən bunun servisini hara yazmışam? Buraya yazmışam. Elə implement'a girək. Like servis yazmışam. Like servisdə like-ı silmək olur. Bir də like-ın git add and remove like. Həm like-ı add eləmək olur, həm də silmək olur bu metoduna. Bir dəfə basacaq like əlavə olunacaq, bir dəfə basacaq like götürüləcək bu Instagramda kimi. Get like metodu da yazmışam. Like-ların sayını geri qaytarır güncəl olaraq. Bunu necə eləyirəm? Like-ı mən story yazandan sonra yazdım və götürdüm, story servisim var idi. Story service impulse, story servisi implement eləmişdi. Əlavə like servisi də mən implement elətdirdim və add like-ı belə yazdım, bax. Belə uzunca bir, görürsünüz get like buradadır. Uzunca bir add like metodu yazdım. Ürək dolu deyil bunları. Hə. İndi şeydir. Bax bu metodun içində bir dənə story ID girdiyi gələcək, bir də user ID gələcək. Əgər həmin story ID və şeyə görə bu nəyə qaytarır? Exit by story ID and deməli belə bir like sistemdə varmı database-də? Əgər varsa, əgər yoxdursa əlavə eləyir. Bax bu deyir bu yoxdur işarəsidir də, yəni bu inkar işarəsidir.
mövcud deyilsə database-də belə bir like. Bir dənə like obyekti yaradır və builder indi keçəcəyim patternləri göstərəcəm sizə. Builder pattern falan var. Builder patternə yeni bir obyekt yaradır. Elə bir obyektdə data doldur və statusunu aktiv eləyir. Bu haqqında sizi indi bilmirəm, danışsam düz olar ya yox. Uzun gedəcək biraz. Belə bir bu metodu sofistik yazmışam biraz. Şeydir. Bəlkə daha sonra danışa bilərik. Nəysə. İndi tutaq ki, təzə bir dənə kod yazmışam və mən onu əlavə eləmək istəyirəm. Hal-hazırda güncəl kodu var da mənim səhifəmdə. Və getsək əgər görsək, uşaqlar GitLab yazmağım gözünüzü qorxutmasın. GitHub-la eyni şeydir. Yəni sadəcə fərqli bir VCS texnologiyası da. GitLab. Aha. Nə oldu? Tez elə görüm. Al sənə. 2 gün gelməyəndə şeydir. Bax görürsən, burada branchlarımız var. Bu Sərxan tərəfindən yaradılmış branchlardır. Bənövşədə problem olduğuna görə 2-3 dənə branch yaradıldı. Məsəl üçün, mən burada fəxri branchına girsəm, görəcəm ki, bu məsəl üçün handlerə girim də burada. Bax, görürsünüz burada bir dənədir. Halbuki mənim lokalımda 2 dənədir. Və əlavə də kod yazım. Tutaq ki, nə yazım? Kontrollerə girim, kontrollerə. Story controllerdə create story like. Bax, tutaq ki, like-da nəyi dəyişim mən burada? Nə bir şey eləyim? Nəysə dəyişim burada. İstəyirəm. Get like. Burada nə yeniləyə bilərəm? Tutaq ki, də çox bir yenilik eləmirəm, amma bura bir dənə ara qoyuram, vəssalam. Şeydir, 47-ci sətir. Story controllerdə. Deməli, burada nələr var? Repository branch. Deməli, burada kontrollerdə girib baxsaq görərik ki, story kontrollerdə. Bax, görsən bitişikdir burada. Bayaq mənim kompüterimdə olduğu kimi. Görsünüz? Bəli, bəli. Hətta istəyirsiniz başqa bir şey də əlavə edeyim. Bir dənə bir sətirdə kod əlavə edeyim. Sort deyirəm. Bu test məqsədi daşıyır deyirəm. Və gəlirəm. Tutaq ki, bu bir cümləmdən siz tutun ki, mən yəni işləmişəm də. Bu indi like story-nin hamısını özüm necə yazmışam oturub kompüterimdə. Belə bir şey kimi başa düşün də, bu bir sətirlik kodu elə bir örnək kimi şey eləyirəm. İndi göndərmək istəyirəm öz branchıma. Nə eləyəcəm? Bir dənə elə clear basıram, bura təmizlənir. Götürürəm, yazıram git add. Ara qoyuram, nöqtə hökmən olmalıdır. Enter vururam. Git add deyir heç bir şey. Yazıram. Sonra gəlir git commit eləməliyəm. Git commit -m dırnağı açıram. Yazıram elə this is test target. Dırnağımı bağlayıram, enter vururam, ISO. Burada nə deyir? 2 faylda 7 dənə dəyişiklik, nə bilim 2 dənə detections, nə bilim nə, siyahılayır da öz üçün dəyişiklikləri. Və vurucu yerə gəlirəm. Git push origin sprint 1/factory. Tak. Başı görürsünüz fikirləşir. Davay. 44 dənə dəyişiklik göndərildi. Yəqin ki, bu 44 dəyişiklik Sərxanın da yazdığı kodları öz branchıma keçirdim, indi push elədim də mən. İndi gələk baxaq bura.
Burada bir şey bu bitişikdir. Arada yazdığım zət məsələsi də yoxdur da. Aha. Refresh eləyirəm bax. Görürsüz? Burada ara qoydu 47-ci sətirdə. Sistem out print line-da 30-durdu. Bu bir test məqsədi daşıyır. Test məqsədi daşıyır. Silmək istəyirəmsə də gəlirəm, bunu silirəm. Bu belə dursun. Bax, indi təzədən bir dənə də şey eləyirəm. Git add ara qoy nöqtə enter git commit mənfi-m astfg olsun, nə istəyirsiniz yazın da. Enter'i vurdum. Bir faildə 2 dənə detection. İndi bir də yeniləyirəm. Aha, niyə oturmadı? Git push eləmədim axı. Git push. Uşaqlar oradasınız? Ben. Bəli, mənim, bəli. Əla. Git push eləyirəm. Bax, görürsən. Aha. Bu səfər oturmalıdır. Bu səfər gördünüz? 47-ci sətirdə boşluq qaldı. O şey məsələsini sildim. O sistem out print line məsələsini sildim və göndərdim. Deyək ki də o sistem out print line yox. Məsəl üçün də story controller kimi, story modulu kimi bir modul yazmışam. Uşaqlara deyirəm ki, bu məndə push eləmişəm, hazırdır. Götürün, istifadə edin. Belə bir şeylər. Düzdür, Git-i biraz sonraya saxlamaq istəyirdim. İndi hal-hazırda əksər hissəsini, aktiv istifadə olunan hissəsini demiş oldum sizə. Yəni git add-dir, git commit-dir, git push-dur, git pull-dur, git checkout-dur, git merge-dur. Bunlarla işləyir. Lakin istifadə olunanda. Eyni şey GitHub üçün də keçərlidir. Yəni Git-in GitHub-a dəxli yoxdur. Dəxli var, yəni GitHub-a nə qədər dəxli varsa, GitLab-a da o qədər dəxli var Git-in. Yəni Git sənin lokalında olan yüklədiyin version kontrol sistemidir ki, bunun vasitəsilə hardan bilir ki, GitLab-a oturdurmaq lazımdır. Bayaqlarım Cavidə də göstərdim. İndi videonun əvvəlinə baxsanız başa düşəsiniz. Git klon edirsən. Yəni gedib GitHub-da yəqin hamınız bir dənə repository yaratmısınız da, gedib bir dənə təzə şey yaratmısınız. Proyekt açmısınız, içi boş. Həmin onu gəlib klon edirsiniz. Git klon bax belə proyektin linkini götürürsünüz. Yox, mən GitLab-dan götürmüşəm gördüyünüz kimi. GitHub-da yaradım, GitHub-dan götürəsən, o biləcək, oranı məskən eləyəcək. Yazdığın, işlətdiyin əmrlərdə hər bir kodu əgər pushlayırsa, həmin linkə pushlayacaq, həmin yaratdığın repositoryaya göndərəcək. Pull eləyəsə, oradan pull eləyib çəkəcək. Başa düşdünüz? Branchları filan orada axtaracaq. Ona görə. Bu da sizin üçün kiçik bir Git dərsi olsun. Yəni burada göz qorxudacaq bir şey yoxdur kitabda. 4-5-imiz eyni proyektin üstünə düşəndə, hərəniz fərqli işləri görəndə bu üsullarla işləyə bilərsiniz. Sonra. İndi gəlirik. Neçədir? 39. Gəlin biraz da biz şeydən danışaq. Uşaqlar. Belə salamatçılıqdır Cavid. Bəli, mən. Cavid deyirəm. Bu Elvin də gəlib gedir. Elvin hara getdi? Birimiz onu tutub saxlayardınız da. Asif, sən nə edirsən? Heç nə mənim eləməliyəm də imtahanlara hazırlaşıram. Bir yandan da nə bilim özüm üçün çabalayıram. Görüm iş axtarıram informatika müəllimliyi üzrə. Əla, yaxşı eləyirsən. İşləmək lazımdır, öyrənmək lazımdır. Əsas odur ki, motivasiyanızı itirməyin. Öyrənmənin yaxşı məkanı yoxdur. Uşaqlar, indi dizayn patternlərdən danışmaq istəyirəm. Dizayn patternin obyekt yaratmağın sofistik yolların təklif edir də. Düzdür, bu mənim yanaşma tərzimdir. Dizayn patterni soruşacaqlar. Deyəsiniz ki, Allah Allah, bu nədir? Yəni dizayn patterni. O nə olan şeydir? Proyekti yığıb təkrar mı yaradırıq? Proyekti başdan mı dizayn edirik? Xeyr,
obyekt yaratmağa müxtəlif yanaşmalar mövcuddur. Günay müəllim çox gözəl bəzi şeyləri adı nədir? İzah edib. Qoy videonu dayandırım, çox şey eləməsin, vaxtımız getməsin. Bunu buradan buradan stop eləsək bir dəfəlik dayanacaq. Settings, exit. Bunu necə dayandırmaq olar? Durdurmaq istəyirəm. Müəllim eləyəndə görməmisiz. Ney? OBS-də videonu durdurmaq istəyirəm, təzədən davam eləmək istəyirəm qaldığım yerdən. Stop recording'e basın. Dayanacaq. Yox, şeydir, o promoy videonu kəsir atır. Mənə elə bil play düyməsi kimi bir şey lazımdır. Stop. Hə, deyirsiniz video dayansın, sonra bir də təzədən başlasın. Hə, bitişik Ha, keçsin. aşağıda var ya mənim. Aşağıda var ya, sağda qırmızı. Bu Ha, o toxunma olur ona. toxunma olur, prosto işləmir də yəni. Settings. Mənim stop recording'e basanda axı start recording olmalıdır. Elə yaddaşa verir. Yoxsa Yox, promo yaddaşa verir məndə. bir dəqiqə mən özümdə baxım görüm. Bunda settingsin bəlkə dəyişmək olur. Bir dəqiqə özümdə var mən. Deyəcəm indi. İnşallah aha açıldı. Start recording. Skripme istiyor. Belə işlər. Sabit harda işləyirsən? 1-2 dəqiqə səbirli olun, elə buranı qabağa keçərsən. Mən işləmirəm, mən də rayona gəlmişəm. Bayrama gəlmişəm hələ burada. Ha, Allah bir getirsin. Hələ ki sakitçilik gələcəm amma. İnşallah yaxşı olar. Çox sağ olun. Deməli belə. Ha. Gəlin. Keçək bunları göstərək. Məsəl üçün nədən danışaq? Nə deyim? Dizayn patternlərdən bir şey söhbət açaq. Söhbət açanda gəlmən yenə söhbət. Müəllim bu səhvə və görürsünüz burada patternləri açıqlayıb. Bunların hamısını əzbər bilməyə bizə ehtiyac yoxdur. Məsələn, bayaq göstərdik builder pattern və singletondan danışmaq olar hardasa. Nəysə, builderdən danışaq. Builder bir klasın üstünə builder annotasiya satanda nə iş görür, onu başa düşürsünüz də yəni. Nəysə. Deyir, builder kod yəni. Avtomatik alınında bir kod yəni. Hə. Bir klasa builder pattern tətbiq edəndə onun obyektin bu formada yarada bilirik. Lazım olan filtlərin belə doldura bilirik. Yəni belə var yazasan user bərabərdir new user mötərizədə konstruktorunu doldurasan və ya setlərlərini bir çağırasan. Öyle olmuyor. Batdaq ki, belə bir klas var, gəlib nə edeyim. Deyir, əgər belə bir klasımız varsa, bax, filtləri olan entitimiz. Bunu gəlib bu formada doldurmalıyıq da, düzdür. Setlərlərini çağırırıq, obyektin yaradırıq və ya bu formada doldurmalıyıq. Həddən çox görürsünüz ki, şey var bunun, düzdür. Bunun həddən çox fildi var. Bunların hər bir konstruktorun içində tipini elan edib uzun uzadı olur.
İndi Builder patterini tətbiq eləyəndə nə olacaq? Computer Builder. Aha. Parametrləri Computer Bu Builder kitabxanadır, yoxsa nədir öyle? Yox, sadəcə özün tətbiq edirsən. Özümüz də tətbiq eləyə bilərik bunu, problem yoxdur. Elə yazaq, bir dənə baxım. Aha. Return new Computer Builder. Aha, təzə bir obyekt qaytarır. Computer Builder run return this. Builder metodunu tanıyır. Aha. Eyni metodları çağırır və daha sonra bu üsulla sonra build metodu yazır computer tipində. Hamısını bunun içine atır. Və sən bu üsulla hər yerdə obyekt yarada bilirsən. Hər yerdə obyekt yarada bilirsən bu üsulla. Deməli, nə oldu burada? Bir tane klasımız var, şey var. Filtləri var. Biz onu builderlə doldura bilirik. Computer builderin içində computer builderi yaradır. Aha. Builder memory. Filden adı. Nöqtə memory bərabərdir buna. Memoriya ISO hamısında bunun içine atır. Buildin içində. Gəlin tətbiq eləyək. Nə var ki burada? Bir dənə obyekt yaradaq. New project deyir. Əyanı göstərim də sizə uşaqlar. Tutaq ki, bizim bir dənə klasımız var. Nə klas olsun? Fərqi yox, bir dənə qoyun. Elə müəllimin dediyi kimi kompüter qoyaq, yoxsa özümüzdən bir şey çıxardaq. Backend yazın geçsin yana. Deməli də tutaq ki də elə human olsun tutaq ki. Human adında bir dənə klas yaradıram. Bu human klasının qəşəng filtləri olsun. Nə olsun? Burada ID filan var idi. Yox, computer builderdə ID yoxdur. Bunda da yoxdur. Elə təbii yanaşaq da bizdə onda. Boş konstruktoru var təbii ki. Boş konstruktoru var. Computer builder metodları var. Öz içində yazmayıb. Yeni bir şeyin içində yazıb. Tamam, olsun. Human'ın nəyi olur? Neyimi olur? Düzdür. Olsun. Bu annotasiyadan istifadə eləmişsiniz heç. Belə bir annotasiya. Nasıl? Field default. Nə istifadə eləmiş? Fit default access istəyirsiniz yoxsa? Bu neydi? Annotasiya. Access field default idi. Burada şeydə istəməyəcək də Spring proyektin aktivləşdiriciyə Spring, gücünə alışamaq. Annotasiya olmayacaq. Annotasiya yoxdur. Ya olsun. String name olsun. Tabla qoyduq. Sonra string surname olsun. Tabla qoyduq. Sonra string nə olsun? Tabla qoyduq. Sonra string özündən kəşf eləyir. Görürsüz dayanmaq bilmir. String tab olsun, fon olsun. Daha sonra nə var? Nə bilim long
Bir yaşı olsun. Age olar, düzdür. Aha. Nə bilim, belə filtrləri var da. Biz nə edək? Buna bir dənə boş konstruktor ataq, bir dənə dolu konstruktor. Boş konstruktor zaten var. Bilirsiniz də, şey atanda silinəcək amma. Konstruktor demək, Ctrl deyirəm. Atıram bura. Görürsünüz nə qədər fildi var. Yerləşmir ekrana. Sonra bura bir dənə boş da konstruktor atım. Generate. Konstruktor. Bunu select on. ISO. Bir dənə də belə generate eləyək. Getdir and setdir. Hamısını ataq. ISO. Hər şeyin hazır elədik. Belə bir klass var. Bunun, yəni bildir patternin mənası odur ki, Dunay müəllim də göstərdiyi kimi. Yəni mən bunu obyektin yaratmaq üçün nə edirəm? Uzun-uzadı filtrlər yazmalıyam da. Human, bərabər human deyib, bir setlərlərini çağıracam. Ondan çox fildi var. Bu rahat şəkildə obyektin yaratmaq üçün hər yerdə çox, əgər yaradacamsa, lazım olacaqsa mənə. Bir dənə human builder yaradıram. Human builder yaradıram və human builder yaradıram. Bu builderin içinə eyni filtrləri götürüb atıram. Bunun konstruktoru var idi mi? Şeyləri, parametrləri, yox. Konstruktor private static builder metodu yaradırıq. Aha, bu statikdir. Aha, bildim. Computerin builder metodu yaratmaq üçün. Private eləyirik. Belə yazılır da. Ctrl kopya deyirəm. Bu filtrlərimi qəşəng atıram bura. Düzdür. Bir dənə bunun boş konstruktorunu əlavə eləyirəm bura. Boş konstruktorun generate eləyək. Deməli select no. Private eləyirəm. Deməli, bax görürsünüz özü yaradır. AI özü yaradır. Bax human builder metodu. Bunu əllə yaratmaq daha məqsədə uyğun olar. Static human builder. Yəni bunun öz tipində bir dənə human builder şey yaradırıq. Adı nədir? Konstruktor yaradırıq və return eləyirik bunun obyektin. Bu deyəcəm nə işə yarayır? Müəllim buna təkcə builder deyib yəqin ki. Elə biz də təkcə builder deyək ki, qarşılıqlıq olmasın. Ya da kiçik builder. Human builder. Kiçik builder. Kiçik builder deyirik. Bu yeni bir şey qaytarır. Deməli. Sonra bir nə var? Bax, human builder tipində bir şey. Tab eləyirəm, düşürəm aşağı. Və görsən yazır bir. Bütün filtrləri. Yəni, bunun bu fildir. Bilirsiniz də, müəllim sizə bir dəfə göstərmişdi, demişdi. Biz klassın içində. Klasın referansını qaytarır. Yəni, bu klasın özün geriyə qaytarır. Bunun name'inə təkcə name'i atır. String name tipində bir dənə name qəbul edir. Bərabərləşdirir. Və klasın özün geri qaytarır. Klasın özün geri qaytarır. Bunu bütün filtrlərə tətbiq edirik. Mənə enter basacağıq. Eyni şeylər olacaq. Deməli belə. Return edirik. Tab.
Düşür aşağı. Belə, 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 belə. Düşür aşağı. Tab. Belə gedirik, tab gedirik, belə gedirik, tab eləyirik. Deməli, belə. Sağ olsun bu. Yəni babat işləyir ha. Yenə də deyirəm siz əllə şey eləyin ki başa düşəsiz. Aha, bunu özü yaratdı ki. Və sonda human tipində bir dənə build metodu yaradır. Yo, belə işləməyəcək bu. Belə işləməyəcək, belə işləməyəcək. Neyini? Burada müəllim elədiyi kimi return new computer içinə də bunların hamısını atır. Və niyə? Aha, obyektindir çünki. Return bu obyektindir. Bir dənə build metodu. Bunu sonda özümüz çağıracağıq. Götürəcək bütün dəyərləri. Yəni biz nə edəcəyik? Obyekti, yəni bu kodla obyekti gəlib belə yaratmırdıq. Human obyektin yaratmaq üçün belə bir şey yazırdıq. Boş konstruktoru vardı indi. Nəsə bir şey eləmək üçün bax. Yəni boş dırırım vergül nə bilim belə dırırım. Yəni belə axıra kimi doldurmalıyıq da biz bunu. Ya da setlərləri bir-bir çağırmalıyam. Amma ki mən gəlirəm human bildiri çağırır human tipində bir dənə human şey eləyirəm, yaradıram. Onu bərabər eləyirəm. Human builder nöqtə build. Bunu salırsan aşağı. Bura nöqtə qoyuram. Bax, birincisi şey gəlir. Tutaq ki name. Name'i tutaq ki John'dur. Nəyi atsam odur da. Başa düşdün, yerdə qalan dəyərlər null olur. Tutaq ki surname Do'dur. Tutaq ki email budur. Nə bilim, tutaq ki adres budur. Amma yerdə qalanlarını doldurmuram. Human'ın içinə indi bir dənə string də atsam nə olacaq? String. Deməli. Bunun içinə bir dənə də string atam. Aha, belə şeylər. İndi gəlsəm əgər bura system out print line desəm, sort desəm, kiçik humanı şey eləsəm, görək nə olacaq. Uşaqlar görürsünüzmü hər şeyi? Bax, görürsünüz yerdə qalanlara null verib, gördünüz? 2 dənə, 3 dənə. Yəni obyekti indi mənə əgər tutaq ki də burada niyə müəllim belə bir fetişə ehtiyac duyuruq? Niyə belə bir obyekt yaradım sualını versəz? Bu lazım olan filtrlərimi dolduram. Hansılar istəyirəm, hansılar var. Niyə belə bir şeyə ehtiyac var? Elə klassifizə ola bilər ki, bunu bu formada tez-tez obyektin yaradarsan da və hər dəfə bütün filtrləri doldurmaq istəmərsən. Bir var ki, bu dəstgahı şey eləyəsən, bunun içində yazdığın dəstgahı hər dəfə yazasan, onun konstruktorunu doldurasan, nə bilim, boşları null götürməyəcək, eləməyəcək. Bir də var beləcə can rahatı, build. Bir dənə təzə nur topu kimi human obyektin olacaq human tipində. Və bunun indi ən gözəl sizə ləzzət eləyəcək hissəsi bilirsiniz nədir? Kim tutdu? Sizin proyektdə, məsəl üçün, nə dəxli var idi bunun? Şeyləri çağıran da deyirsiniz, elanlara. Proyektinizdə yəqin ki, builder annotasiyasını istifadə eləmişsiniz. Yox. İstifadə eləməmişsiniz heç. Mapstack işlətməmişsiniz.
Necə? Builder annotasiyasından istifadə edəndə bunu bazardakı demək olar 90%-dan bəlkə, yəni builder patterini bilməyən o builder Bu annotasiyası var onda. niyə istifadə edir bilmir. Əlbəttə ki var. Gələk bir də bu birisi proyektə gəlsəm əgər. Bax görürsüz, backend-ə girim. New project. Məsəl üçün mən burada nəyin üstünə atmışam? Burada. Yaxşı bir şeydir aslında. O Human Builder-ın elə bir obyekti yaradılmır da, o statik metod olduğuna Görürsüz görə. bura. Bax story-nin obyektin bax builder annotasiyası üstündə olduğuna görə gəlim story-nin bir dənə obyektin yaradım görüm elə belə. Buranı da yazpost taxtasına çevirdim amma da nəysə. Deməli nə idi? Story-nin üstünə atmışam da. Düzdür, story-nin obyektini mən yaratmayacağam. Elə belə şey eləmişəm. Story deməli story yox, belə olmayacaq təbii ki. Story builder. Bax görsən? Hazır gəlib. O builder annotasiyası Özü eləyib baxma. özü avtomatik eləyib. Yəni bazarda builder annotasiyasını bilməyən birisi onu bilməyəcək ki, hara atsın. Entity-nin də üstünə atırlar. Onun da bunun da ki, aman əksik olmasın, builderə görə ilişməyib. Bax görürsən nöqtə ID-ni də doldura bilirəm. ID düzdür. İndi bu generated şeydir. Avtomatik generasiya olunur. Tutaq ki də image URL. Nə bilim də belə. Bax belə obyekt yarada bilirəm. Yəni builder annotasiyasını artıq harda görsəz, nəyə görə istifadə edilməli olduğunuzu çox yaxşı biləsiniz. Bunun məqsədi buydu. Sileyim import. Belə. Uşaqlar sual olan, yəni annotasiyaları müəllim özü də burada izah edib qəşəng. Yəni vaxt aşırı girib baxmaq lazımdır. Bax görürsüz burada builder pattern, nə bilim abstract faktor pattern düzdür. Bax düzdür. Bax prototype məsəl üçün çox önəmli, xoşa gələn bir dənə şeydir. Design patternidir. Bridge pattern, körpü, bridge. Nəysə, sualı, tapşırığı, nə bilim istəyi olan var nəsə. Dilim döndüyü qədər şeyləri izah eləməyə çalışdım. Aydındır, sağ ol. Aydındır. Bəli. Çox sağ olun, minnətdaram. Təşəkkürlər dərsə qatıldığınız üçün. Sağ olun. Sağ olun, özünüzə yaxşı baxın. Təkrarən bayramınız mübarək. Nəsə belə bayramlara çıxasınız. Çox sağ olun sizdən var. Belə işte, bu da belə. Design patternlə danışmaq istəyirəm. Design patternlə Yox da sizdə o prosta. Məndə yox. Açıq Başqa proyekt var. Hə? Başqa